Fiziki şəxs olaraq ASAN imza sertifikatının əldə edilməsi ilə bağlı bir sayılı Sumqayıt və bir sayılı Gəncə regional ASAN xidmət mərkəzləri istisna olmaqla istənilən ASAN xidmət mərkəzinə müraciət edilə bilər. Sözü gedən xidmətlə bağlı şəxsiyyət vəsiqəsi, ASAN imzanı dəstəkləyən mobil nömrə və mobil nömrənin müqaviləsi təqdim edilir. Şəxs fiziki şəxs olaraq vergi uçotuna alınıbsa, VEY-nin surətini və ya nömrəsini bildirə bilər. ASAN imza sertifikatının verilməsi ödənişsizdir və dərhal həyata keçirilir. Şəxs özü müraciət edə bilmədiyi halda digər şəxs notariat qaydasında təsdiq edilmiş etibarnamə əsasında müraciət edə bilər.